Vladimir Vladimirovich Putin, 1952-ci il, oktyabr ayının 7-sində Sankt-Peterburq şəhərində anadan olmuşdur. Atası fabrika işçisi olub və bir Alman ordusunun işğalı dövründə olmaq üzərə iki qardaşı gəncdən ölmüşdü. Öz məmləkətində isə 1 milyondan çox insan aclıqdan ölmüşdü. Gənc yaşlarından Sovet kəşfiyyat filmlərindən ilham alaraq Sovet kəşfiyyat agentliyi KGB-nin üzvü olmaq istədi. Sankt-Peterburq Dövlət Universitetində hüquq təhsil aldı və daha sonra KGB adından Almanyada gizli casus kimi çalışdı və sosial şərqi Almanyanın dağılmasına səbəb olan ixtişaşlarda fəal iştirak etdi. 9 noyabr 1989-cu ildə Berlin divarı yıxılarkən gizli KGB sənədlərini Almanların əlinə keçməməsi üçün yandırdı. Bu vaxt Sovet Rusiyası 15 yeni ölkəyə dağıldı. Putinin gözündə Ruslar 2 milyon kvadrat metr torpaq itirdilər. Daha sonra o bunu 100 ilin ən böyük jeopolitik fəlakəti kimi adlandıracaqdı. Yeni hökumət əvvəllər kommunist rejimə məxsus olan enerji, mədən və rabitə şirkətləri kimi təxminən 45 min dövlət müəssisəsinin hamısını özəlləşdirməli və ya satmalı idi. Rusiya iqtisadiyyatı tamamilə tənəzzülə uğradı və bu şirkətlərin hamısı Rusiyanın oliqarxları kimi tanınan bir neçə son dərəcədə zəngin insanların əlinə keçdi. Yeni Rusiya dövləti dövlət quruculuğunda çətinlik çəkirdi. İlk prezident Boris Yeltsin qərblə işbirliyi qurduğundan populyarlığı ürək atan deyildi və bu da azmış kimi o həm də alkolik idi. Ruslar onu qərbin kuklası və ya palyaçosu kimi düşünsələr də, o, oliqarxlarının liderlərinin hakimiyyətdə qalması üçün siyasi hakimiyyəti təslim etdi. Tüm bunlar olarkən Vladimir Putin ölkəsinə qayıtdı, siyasətə girdi və bir çox yüksəlişə əl atdı. Boris Yeltsinin etibarını qazandı. 1999-cu ildə Boris Yeltsin prezidentlikdən istifa etdikdə və Putini prezident kimi təşrif etdikdə artıq Vladimir Putin Rusiya Federasiyasının rəsmi prezidenti oldu. Rusiyanın 89 federal bölgəsinə daha asan nəzarət etmək üçün o 7 inzibati bölgə reallaşdırdı. Sistemi dəyişdirdi ki, bu bölgələrin yerli hökumətləri artıq xalq tərəfindən birbaşa seçilməyəcək, özü təyin edəcəkdi. Tüm bu şəxsi qərarlar demokratiyaya zidd olaraq xarakterizə edilsə də, əslində bu cür davranış onu Rusiyada daha populyar etdi. Putin bir çox Rusun Rusiyanı əvvəlki gücünə qaytara bilən birini istədiyini analiz etdi. Rus xalqının qürurunu və kimliyini geri almaq istədiyini bilirdi. Buna görə də o, 2000-ci ildə biraz fərqli sözlərlə də olsa, elit kütlə tərəfindən qınansa da köhnə SSR himnini geri gətirdi. Bu qrafik Sovetlər Birliyinin dağılmasından sonra bərabərsizliyin necə pisləşdiyini və iqtisadiyyatın çöçdüyünü göstərir və Putinin siyasətə girdiyi yer məhz buradır. Putin oliqarxiya idarəsinin və mafiyaların başına bir dəmir yumruq kimi dəydi və oliqarxların rəhbərlərinə öz qaydaları altında sürətlə təzyiq etdi. Почему здесь-то забегали все как тараканы при самом моем приезде? Если собственники договориться между собой не смогут в том или в другом виде, то это будет сделано без вас. Вы подписали этот договор? Да. Олег Владимирович подписал? Подписали. Подписали. Что я не вижу вашей подписи? Идите, пишите. Идите ко мне. Только так, кавычку мне, видите? Mütləq gücə qovuşduqda isə oliqarx liderlərini özünə zorla belə olsa bir şəkildə bağlayırdı. 10 ən böyük rus şirkətindən 5-i tamamilə dövlətin mülkiyyətində idi və ya dövlət bu şirkətlərin ən böyük səhmdarı idi və 2000-ci ildə vəzifəsini alar almaz. Rus televiziyalarının tüm xəbər mərkəzlərinin cilovunu da əlində saxlayırdı. 2005-ci ildə Putin rejimi hazırda rus, ərəb, ingilis, alman şəbəkələrinə sahib olan Rusiya dövlət televiziya şəbəkəsini qurdu. Məqsəd rus izləyicilər deyildi, beynəlxalq diqqət idi. Попытается, я хочу вот подчеркнуть, попытается сломать монополию англосаксонских СМИ. Профессионалца uydurulmuş qəhrəmanlıq hekayələri ilə dolu və hamısı rus dilində idi. O, bu videolar sayəsində isə dünyanın bir çox yerində rəğbət bəslənən bir lider oldu. Potsovet xaosu dövründə Rusiyadan qeyri-rəsmi şəkildə ayrılmış olan Çeçenistanda şiddət və üsyan artdı. Çeçenistan fəalları Rusiya ərazilərinə doğru irərləyirdi və sərhədləri bombalayırdı. Moskva daxil olmaqla bir neçə şəhərdə bir sıra ölümcül partlayışlar 300-dən çox insanın ölümünə səbəb oldu. Putin, KGB dövründən qalan sərt münasibəti və amansızlığı ilə
Çeçenistanın paytaxtı Grozni'yi hədəf alan dağıcı bir müharibəyə başladı. O, öz xalqım ölsə də hamınızı məhv edəcəyimi söyləyərək, Rusiya təxminən bir neçə il içində 80 min mülki insanın ölümü ilə Çeçenistanı nəzarət altına aldı. Artıq Putin əvvəlcə oliqarxların, sonra elitaların və daha sonra insanların təlimi ilə vizyonunu Rusiya sərhədlərindən kənara çıxarmaqda sərbəst idi. Bir müddətə qədər ABŞ-la münasibətlər çox yaxşı idi. Putin George Bush'un bağ evində tətil etsə də işlər dəyişmək üzərə idi. 2008-ci ilin avqustunda Rusiya gücünü göstərmək üçün ölkəni bütün internetdən ayıraraq keçmiş SSR dövlətinin ərazisində olan Gürcüstanı işğal etdi və dünyanın hər yerindən gələn töhmətlərə baxmayaraq Gürcüstan ərazisini ilhaq etdi. Rusiya inanılmaz dərəcədə böyük olmasına baxmayaraq okeanlara girişi məhduddur. Hər il təxminən 6 ay müddətində Şimal Buzlu Okean donur. O, Qara dənizə çıxış olmasına baxmayaraq hələ də Türkiyədən asılıdır. Çünki Türkiyə Aralıq dənizinə keçən bütün boğazlara nəzarət edir. Bu səbəblə Sevastopol limanını və Kırım yarımadasını 2014-cü ildə Ukraynadan aldı və Qara dənizdə əhəmiyyətli bir hərbi baza əldə etdi. Ukrayna Avropalaşma üzərində işləyir və Putin Ukraynanın NATO-ya üzvlüyündən qorxur. Rus hakkerlərin Ukraynanın şərq hissəsində etirazlara səbəb olan təbliğat kampaniyaları apardıqlarının səbəbi budur və Putin Ukrayna müharibəsini dəstəkləməyə davam edir. Putin qısaca dərinləşən siyasi bölünməyə və qərb demokratiyasından Rusiyanın maraqları naminə istifadə etməsinin lazım olduğunu bilir. Qərb dünyasının canının və Türkiyənin hakimliyini sarsıtmağı hədəfləyir və Rusiyanı militarist bir cəmiyyətə çevirir. Baxaq görək gələcəkdə bizi daha nələr gözləyir. Videonu bura qədər izlədiyiniz üçün təşəkkür edirik. Kanalımıza dəstək olmaq üçün videoyu bəyənib abunə olmağı unutmayın. Gələn videolarda görüşmək diləyi ilə. Hələlik.